Vətən müharibəsinin qazilərindən olan Camal Alxasov 2001-ci ildə anadan olub. O, Sumqayıt şəhər Mikail Müşfiq adına 34 nömrəli məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanır. Camalın hərbi xidmətinin bitməyinə bir həftə qalmış, torpaqlarımızın azad olunması uğrunda əks-hücum əməliyyatları başlayır. Ağır döyüşlər zamanı Qubadlı rayonu ərazisində yerləşən hərbi hissələrdən birinin yaxınlığında ordumuza məxsus su maşını Ermənistan silahlı qüvvələri tərəfindən vurulur. Bu zaman baş sürücü vəzifəsini yerinə yetirən Camal və döyüş yoldaşları 10 tonluq su ehtiyatı olan maşını təmir etmək üçün əraziyə gedirlər. Daha sonra isə 8 ton su var idi maşında, 1 ton su qalmamışdı. Yəni qəlb elə bir şəkildə deşir də, dəmirə kimi deşir. Elə 20 dəqiqə idi iş. Üstündə işte, səhər tezən saat 10-a qalmış, 10-un yarısı var, belə olardı. 20 dəqiqə işləyirdi, düz hərbisəyə düşən birinci manövr mənim qabağıma düşüb, 5 metrimə düşüb, üzbəyüzümə. Düşdüm manövr qabağıma, qəlpən biri gözümün burasına girdi, bir də siyirdə apardı ətimi də. Şıqırdım, ay gözüm, ay gözüm, şok opandı maşın aşağı, maşın gəlsə, ilgar. Əlimi belə çəkdim, gözümdən dedi gözüvə baxım görüm hara girib qalb. Əlimi çəkdim qanun sıradımın sifətinə. 3 dənə silahımız var idi vadovozun arxasında. 3 dənə silahımız var idi. Yatdan çıxıb qalmış durdu. Gəl uzanmışıq axı. İlqara dedim ki bəs dur get silahları götür. Gəl də çıxaq gedək də buradan. Bombardıman başlayacaq. Polkovnik Leytenant Tahir Məmmədov var idi. Qazilər bölük komandiri. 60 nəfər qrup gəlmişdilər, köhnə qazilərdir. Azərbaycan sənə deyim, 2006 səfirəmizin qazilərdir. 60 nəfər qrupdan gəlib, könüllü gəlmişdilər. Qışqırdılar ki, əskər qaçın bura, qaçın bura. Üzümüzü döndərdi, uşaqlar məndən qabaqda qaçırdılar. Dıxaniyəm kəsildi də, yəni siqaret çəkən adamam, dıxaniyəm kəsildi. 10 metr qalmış girməyimə, düz düşdü arxama, 3-4 metrliyim, abə belə. Düşdüm bağlanası, ayaq üstə düşdüm, spetrliyi uzana bilmədim. Əlimdə, bu əlimdə silah var idi, bu barmağım tətiyi deyildi. Göydə qalxızdı, komandir danışır Tahir Məmmədov. Yəni, neçə dəfə görüşmüşü, danışır ki, bəs sənə düşəndə arxava elə bir ki, 20 metr qalxızdı, 10 metr tulladı. Tulladı mənə çırpdı yerə, bel üstəyəm, gözlərim kör olub. Hiss edirəm ki, bura işləyir, qardaşım, bunlar işləyir, yəni gözüm açıb bağlanıb, burada heç bir görmürəm də, qapqaranlıq dəyir. Əlimi tərpədəmirəm, əlim buradan sınıb, qardaşım, buradan sınmışdı, dikə parçə eləyib də belə. Gördüm ayaqlarını tərpədəmirəm, buralar işləyir, laf yuxarılarda, aşağılar işləmir, tərpədə bilmirəm. 2 dəfə qışqırdım, qurbanım köməkliyim. Elə uşaqlar çıxdılar, biri buradan dəydi, biri buradan, 2 telin buralarından tutdular, sürüyə saldılar mənə padvalar. Pilləkanlaydı, pilləkanlar üçün girirsən padvalar. Minaatan mərmilərinin partlayışı nəticəsində ağır yaralanan Camalın sağ qalacağına heç bir inam qalmamışdı. Lakin mərmi qəlpələrindən ikisi onun ayaqlarında olan arterial damarları yandırdığı üçün qan itirmə prosesi daha az sürətlə baş verib. Həkimlərimizin səyi nəticəsində qazinin həyatını xilas etmək mümkün olub. İnsan yaralananda, yəni uşaqlar özü bilir də, yəni qazilərimizin yəni hamısı bilir də, yəni yaralananda insan necə susuyur da, adam necə su istəyir. Mən də susamışam, bəlkə. Deyirəm ki, qurban mənə su verin də, mənə qayıtdı bir oğlan yaxınlaşdı. Dedi, qardaşım, adım Teyibdur, kapitanım. Səfərbərlə gəlmişəm, ehtiyatlı olan zabitəm. Dedi, qardaşım, adım Teyibdur, inşallah axirətdə görüşək, sən şəhidsən. Dedim, qurban ölürəmsə, axırın səfə su ver də mənə. Su ver də mənə. Yəni, ciyərim yanır. Ölürəmsə, son nəfəsdə su ver mənə. Bu ayağımda şah damarını qəlpə yandırmışdı. Qan diyanmışdı ayaqlarımda. Yəni, sağ qalmamın. Yəni, insan var ki, bir gülləyə şəhid olur. 4 dənə minamiyot gəlsin, düşsün yanıla. Sağ qalasın, yəni, möcüzədir. Camal Alxasov hazırda Bakı Rehabilitasiya Mərkəzində müalicəsini davam etdirir. O, yaxın müddət ərzində innovativ ayaq protezləri ilə təmin ediləcək. Bununla da onun gəzmək imkanları nisbi də olsa bərpa olunacaq. Camal Alxasov vətən müharibəsi bitdikdən sonra cəsur döyüşçü Qubadlının azad olunmasına görə və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib.